Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Deməli, artıq neçə bir baş demək olar ki, bir ilə yaxın ki, mən işsizəm. Bakıda işləyirdim. İxtisasım sürücüdür. Mənim 2003-cü ildən indiyənə kimi sürücülük vəsiqəm var. Mən 2003-cü ildən keçən ilə qədər, ötən ilə qədər sürücü kimi fəaliyyət göstərmişəm. Başqa bir sahədə, hansısa bir peşə üzrə işləməmişəm. İxtisasım sürücüdür. Şükür Allaha, Allahın verdiyi ruhusuna şükür edirəm. Özümü bir tərə saxlamışam, dolanmışam. Bu dolanmaq da demək olmaz. Yəni, sürünmüşük bir tərə. Boşanmışam, mən ailəli idim, boşanmışam. Bir övladım var, halasız da övladım yanımda, buradadır. Gəl bura, Yusuf. Gəl bura, bir də. Bir də, gəl bura. Bir övladım var, yanımdadır. Bax, gördüyünüz kimi övladım budur. Gel otur, gel otur. Allah hamının övladını saxlasın. İndiki dövrdə Allah Taala'nın ümidinə qalıb olsun da övladlarımızı böyütmək. Mən o demək istəyirəm ki, artıq demək olar ki, şimal zonasında, Sezan şimal zonası gedir. Şimal zonasında iş baxımından çətinlik çəkən insanlar çoxdur. Yəni, peşə baxımından, iş baxımından çətinlik çəkən insanlar çoxdur. Çünki şimal zonasında elə bir güclü fabrik, zavod yoxdur ki, insanlar gedib başını qarışdırsın, başını salsın, işləsin. Siyazəndə şükür Allaha ki, iki fabrik var, bir fabrik var, daha doğrusu. Siyazan bu roller, bunu hamı bilir. Və bir də neft şirkəti var. Neft şirkətinə girmək, məlum məsələdir ki, küllü miqdarda pul lazımdır neft şirkətinə girmək üçün. Amma Sezan Broller-ə məsələt pul lazımdır, yəni girmək olur. Hal-hazırda, mən uzun müddətdə Sezan Broller-də də işləmişəm, sürücü kimi fəaliyyət göstərmişəm orada da. Sadəcə olaraq, müəyyən səbəblərə görə, texnikanın nasazlığı ucbatında, texnikaların nasazlığı ucbatında, yəni əylət sistemlərini təkər baxımından və müəyyən səbəblərə görə mən çıxdım. Yəni, əylətsiz maşın heç kim, heç bir şofer, peşəkar şofer, əylətsiz maşın sürməz. Təkərdir, o birisi başqa bir, yəni, ehtiyat hissələrini demirəm mən. Mən hal-hazırda işsizəm, oturmuşam, işsiz, bir ilə yaxında işsizəm. Bugün mənim, mən onu demək istəyirəm ki, məni izləyənlərdən çox artıq dərəcədə üzr istəyirəm ki, bunu gərək çıxışın əvvəlində deyəydim, indi deyirəm. Çünki insanlarda bayram əhval ruhiyyəsi o qədər də yoxdur deyə, ona görə heç kim bayram haqqında heç nə fikirləşmir, müəyyən təbəqənin insanları. Və burdan xalqımın bayramı olan Noruz bayramını təbrik edirəm. Xalqımızın gözəl adət ənənəsi ilə qeyd etdiyi gözəl Noruz bayramı var. Noruz bayramımız var. Yəni, o bayramı təbrik edirəm. Bütün xalqımın bayramıdır bugün. Amma bayram olmağına baxmayaraq, göründüyü kimi, yəni, heç bir vətəndaşda hal-hazırda bayram əhvalı ruhiyyəsi yoxdur. Baxa bilərsiniz. Yəni, bu il bizim evimizdə, indi günün bu gününə kimi, Noruz bayramının atributlarından olan, neymətlərindən olan şor qoğalı, şəkər bura, paxlava, belə şeylər heç yerdə, bugün bizim şəxsən, bizim ailədə imkansızlıq ucubatından heç nə pişirilməyib. Yəni, quru çay, baxa bilərsiniz çəkilişdə. Şəkər bura, bunlar pay gətiriblər.
2-3 konfetti burada yattığında görürsünüz. Şöyle kaldı. Şu. Başka hepsini yoktu gördüğünüz gibi. Bir de oğlum ad gününe tort hediye geldi. Bugün tort hediye getirdiler. Ne gördüğünüz gibi. Hiçbir nimet, naz nimet pişirilmiyor, hazırlanmıyor. Bunun səbəbi də işsizlik, kasıbçılıq. Mən buradan Prezident İlham Əliyevə səslənirəm. Və demək istəyirəm ki, bugün mənim övladımın ad günü idi. 8 yaşı tamam olurdu. Noruz bayramı ərəfəsində anadan olub. 2011-ci ildə, mart ayının 19-u anadan olub. Mən övladımın demək olar ki, ad günlərini, ilk ad gününə çıxmaq şərtindən, birinci bir yaşını çıxmaq şərtindən, qalan o bir ad günlərini, 7 yaşını, 6 yaşını müəyyən bir çətinliklə də olsa qeyd eləmişəm. Amma ilk bir yaşını, yəni təmtərarımla qeyd eləmişik. Allah bütün övladlara can sağlığı versin, ata-analarını çox görməsin, ata-analara layiqli övlad eləsin bütün övladları. Bugün mənim övladımın ad günüsüdür. Mən övladımı heç nə ala bilməmişəm. Heç bir çöp ala bilməmişəm. Utanıram övladımın üzünə baxmağa. Utanıram. And olsun Allaha utanıram. Axı bizim atamız, bizim valideynlərimiz vaxtı ikən bizi belə saxlamamışdı. Ən azından bir uşaq vaxtı bir balaca kiçik hədiyyə də olsa alıb gətirmişdi bizi üçün. Mən onu da ala bilmirəm. Mənim kimi insanlar çoxdur Azərbaycanda. Mən buradan Prezident İlham Əliyevə səslənirəm və deyirəm ki, insanlar içimdən qarışıq, bəzi insanlar, yəni işsizdir, işsizlik baxımından çətinlik çəkir. Biz niyə görə Bakıya axın eləməliyik? Biz bütün rayonlar niyə görə Bakıya getməlidir iş dalıca? Ev niyə işini atıb çıxıb Bakıya getməlidir? Biz axı niyə görə Bakıda işləməliyik? Qazandığımızı da Bakıda attım puldur. Qazandığımızı da yol pulu, kiraya pulu onlara verməliyik. Niyə görə? Mən hal-hazırda günün bu gününə kimi övladıma aliment ödəməliyəm. Ödəyirəm. Daha doğrusu. Ödəyə də bilmirəm. Çətinlik çəkirəm. Ödəyə bilmirəm. Və Prezident İlham Əliyev də sərəncamı var ki və dövlətin qanunu var ki, daha doğrusu bütün dünya üzrə alimenti nə olursa olsun ödəməlisən. Nə olursa olsun deyəndə ki, müəyyən məlum məsələdir ki, oğurlu qadağandır. Digər cinayət hadisəsi törədib pul əldə eləmək qadağandır. Bəs mən necə ödəməliyəm bu iş olmayanda övladımın alimentini? Mən övladımı necə saxlamalıyam? Mən övladımı məktəbə necə yola salmalıyam? Övladımın ayağına ayaqqabı alıb, geyindirib, məktəbə mən onu yola sala bilmirəm axı. Niyə görə bizim rayonumuzda, bizim bölgələrdə iş yeri yoxdur? Sezam Broller hal-hazırda işçi götürmür. Hələ işçilərini çıxartmaq üzrədir, çıxartır bəlkə də. Niyə görə biz aslı qalmalıyıq təkcə Sezam Brollerdən? Və yaxud növ şirkəti 10.000-15.000 məbləğində məlum məsələdir ki, pulla götürür.